İnsanlar kimi evimizdəki əşyalar, həmçinin qapı-pəncərələr də nəfəs alır. Yaşadığımız evin təmiz, sağlam olmasında bütün bunlar mühüm rol oynayır. Bunlardan plastik qapı-pəncərə, gözəl dizayn, istifadə rahatlığı və səs keçirməzlik kimi üstün xüsusiyyətlərə malikdir. Ev təmirinə başlayan əksəriyyət evini qutu kimi bağlamağa çalışır, ancaq evin nəfəs almasını düşünmürlər. Plastikdən hazırlanmış hər cür əşyadan çalışıb uzaq durmaq lazımdır. Düzdür, bu plastik əşyalar dözümlü, asan təmizlənən, uzun ömürlü olur və köhnəlmirlər, həm də ucuz qiymətədir. Ancaq araşdırmalar nəticəsində plastik qap pəncərələrin tərkibində bir çox kimyəvi maddələrin olduğu ortaya çıxıb. Plastik pəncərələrin, ümumiyyətlə plastik materialın zərəri var. Hava işləmir. Məktəbdə də, evdə də hava işləmir. Onun zərəri var. Amma taxta material olanda yaxşıdır. Taxta can sağlığıdır. Bəli. Taxtanın külü də can sağlığıdır, özü də can sağlığıdır, nəfəs alması da can sağlığıdır. Plastik nəfəs vermir. Plastik əşyalar evdə havanın körlanmasına şərait yaradır. Bu materialdan hazırlanan qapı-pəncərələr hava buraxmadığından bəzən evin divarlarında çif yaranır. Bu da göbələk xəstəliyinə səbəb olur. Lakin bir çoxları görünüşü daha önəmli hesab etdiyi üçün plastik materialların zərərli ola biləcəyini heç düşünmürlər. Bunun eləsi var ki, uyğunluq sertifikatı var sağlamlıq üçün. Eləsi var, yoxdur. Yəni, bunu təmiz türk mallarının hamısında uyğunluq sertifikatı olur, çünki insan sağlamlığına zərər dəyməməsi üçün. Müasir zaman olduğu üçün cəmaat plastikə üstünlüyü çox verir ki, evin istiliyinə görə səs keçmir, isti soyuq buraxmır. Plastik pəncərələrdən istifadə edərkən otağın havalarını, yəni havasını tez-tez dəyişmək məsləhətdir, onları təmiz saxlamaq lazımdır. Yəni, onun qarşısında mətbəx işi, yəni çay işləri, çay qaynatmaq belə şeylər az olsa yaxşıdır və qaynadılandan sonra, yəni orada o istifadə ediləndən sonra mütləq təmizlənməlidir. Hamam döşəmələrində, mebel emallarında, qapı pəncərə hazırlanmasında mümkün olduğu qədər təbii ləvazimatlardan istifadə etmək məsləhət görülür. Çünki belə evlər sağlamlıq üçün faydalıdır. Pəncərələr, ev qapıları ancaq çölə işlədirlər plastiki, o da deyək ki, cəyə görə işlədirlər də, deyək, canlar qurtalsın da, deyək, yağışdan, sudan, qardan. Ancaq ona görə, yoxsa taxta qoydurarlar. Taxta insanla birlikdə nəfəs alır və onun asma, böyrək xəstəliklərinə qarşı müalicəvi təsiri var. Hətta ağacın siqaret tüstüsü kimi zərərli maddələri də udmaq qabiliyyəti var. Bundan əlavə, taxta materiallara qulluq da elə çətin deyil. 3-4 ildən bir boya çəkmək kifayətdir ki, bu da elə çox vəsait tələb etmir. Plastik qapı pəncərə seçərkən aldanmamaq üçün uzun illərdir fəaliyyət göstərən istehsalçılara üstünlük verilməlidir. Ən əsası isə onu düşünək ki, sağlamlığımız olmadan evin görünüşünün heç bir əhəmiyyəti yoxdur.